Dostlar, sizden xahiş edirəm. Bunu belə məlumatları paylaşın ki, daha çox Azərbaycan vətəndaşı bilsin ki, ölkədə nə baş verir. Əks təqdirdə, siz bunu eləməyəcəksiniz isə, bir şey bilin. Bu günlər Azərbaycanda o uydurma, əldə qayırma siyasətdə elə o oyunlar aparırlar ki, bir vaxt ayılarsan ki, xalq sana başa düşmür, xalq sana inanmır. Mən sizdən çox xahiş edirəm. Bax belə. Bəxtiyar bəyə qarşı da, yəni biz bu cəmiyyətdə tanınan insanları. Bu Gültəkini siz tanıyırsınız yəqin. Birisi cəmiyyət niyə bu gündədir? Mən istəyirəm, bunu isə görsədəm bu gün. Niyə cəmiyyət belədir? Xalq, niyə müxalifət adlanan bu adamlar dəstək vermir? Niyə 30 ildir bu adamlar küsələrdə tək qalıblar? Niyə görə xalq sabaha inamını itirmişdir? Niyə xalq indi özünə gəlir? Niyə? Baxın dostlar, deməli Bəxtiyar birisi də həbs olunubdur. Bəxtiyar Hacıyev. İndi yayılan məlumatlar verir, o da həbs olunub, hansısa qızla, qadınla bilmirəm. Mənə dedilər ki, pişik bölə bilməyib, pişik balası bölə bilməyib. Məhkəbədə bir-birini soyub deyiblər, ona görə tutublar Bəxtiyarı. İndi bu adamda yığışıb da güya Bəxtiyarı müdafiə komitəsidir. Sözü verir Gültəkinə. Gültəkin əzizən vətənlər, fürsət düşüb əlinə, Bəxtiyarla öz adını tez də yan-yana çəkməklə özünü reklam edir. Özünü sənə sırmaq istəyir ki, sən demə bu qız qeyri-adi bir radikal müxalifətdir. Azərbaycan hakimiyyəti bundan qorxur, nədirsə, bunun haqqını tədbir görür. Dostlar, bir şey biləsiniz. Azərbaycan hakimiyyəti olduqca savadlı və səviyyəli hakimiyyətdir. Gözəl işləyir, super işləyir. Necədir, onun savadı və qabiliyyəti harada özünü görsədir? Özündə uyğun müxalifəti, sənə həqiqi müxalifət kimi sırmaq üçün onların haqqında haykü salar. Ay, cinəşi qaldırıram, ay, həbs edirəm, uşağını alıram, əmlakını alıram, ne inirəm? Ay, nəm, evinin qabağında gedib çet edirəm, ay, güz aralırlar ki, bu güya, bunlar əsr müxalifətdir ona görə. Xalq da, iştimarək də belə şeylərə hazır deyil, dərk edəsin, başa düşsün. İndi bu qadın həmin o imkana istifadə edib, özünü zoruna istəyir sıraya ki, sən də mənə müxalifətəm və hakimiyyət də məndən qorxur. İndi izləyin, xahiş edirəm. Görün, kim kimdir? Beynəlxalq müstəvidə tanınan insanları, çevrəmiz, əlaqələrimiz olan insanları. Doğrudan da bu beynəlxalq aləmdə tanınır, qara kürü daşıyan kimi. Vaxtı ilə İlham Əliyevin yanında olanda Avropa parlamentinə kürü daşıyan qadınlardan biri də budur. Tanınır, amma necə tanınır? Kürü diplomatisinin iştirakçısı kimi. İnsanları. Bütün belə deyək də, keçmişimizlə təmiz insanlarıq, background-umuzla təmiz insanlarıq. Keçmişimizlə təmiz insanlarıq, background-umuzla təmiz insanlarıq. İndi xahiş edir bu qızın background-una fikir verir. Mövqeyimiz ortadadır. Müqəddəs Ramazan ayının bu gözəl günündə sizin hamınızı salamlayır və bayramınız mübarək olsun deyirəm. Bugün Azərbaycan Respublikası Prezident seçkilərinin təbliğat kampaniyasına rəsmən start verildi. Seçkilərin təbliğat mərhələsi adətən gərginliklə, həyəcanla müşayiət olunur. Rəqiblər bir-biri ilə mübarizə aparırlar. Lakin mən bu meydanda toplaşan insanların simalarına baxıram və heç bir gərginlik, həyəcan görmürəm. İnsanların yüzündə təbəssüm görürəm, sevinç görürəm, qələbəyə inam görürəm, iftixar görürəm, eşq olsun sizlərə deyirəm. Nə üçün biz belə əminik? Ona görə ki, İlham Əliyevin heç bir təbliğata, heç bir kampaniyaya ehtiyacı yoxdur. İlham Əliyevin təbliğat kampaniyasını buradan böyük müvəffəqiyyətlə 5 il ərzində o özü həyata keçirib. Burada ilk sıralarda biz hörmətli vəkillərimizi, millət vəkillərini, prezidentliyə namizəd İlham Əliyevin hörmətli vəkillərini görürük. Ancaq mən özümü əziz həmkarlarıma tutub, onlardan da soruşmaq istəyirəm. Məyər İlham Əliyevin vəkillərə ehtiyacı varmı? Sözsüz ki, yox. Vəkil olmağımız bizim hər birimiz üçün şərəfdir, hər birimiz üçün böyük şöhrətdir. İlham Əliyevin ən böyük vəkili, ən güclü vəkili onun özü olub. İlham Əliyev 5 il ərzində Azərbaycanı qarış-baqarış gəzib. İlham Əliyev 5 il ərzində Azərbaycanda həyatda keçirdiyi uçsuz-bucaqsız quruculuq fəaliyyəti ilə özünün qələbəsinə ən böyük təminatı qazanıb. Bəli, mən bu gün bir mənalı olaraq cəsarətlə, əminliklə deyirəm. Bu seçkilərin alternativsiz qalibi
İlham Əliyevdir. Eşk olsun ona. Ve bu qələbənin en büyük təminatı heç bir kampanya, heç bir təbliğat değil. İlham Əliyevin 5 ildə Azərbaycan naminə, Azərbaycanın işıqlı gələcəyi naminə, övladlarımızın parlaq gələcəyi naminə həyata keçirdiyi möhtəşəm eşk olsun İlham Əliyev. Eşk olsun İlham Əliyev. Eşk olsun İlham Əliyevə. Biz nə üçün İlham Əliyevi sevirik? Biz nə üçün İlham Əliyevi dəstəkləyirik? Nə üçün Azərbaycan xalqı bu böyük, ləyaqətli, qeyrətli Azərbaycan oğlunun arxasında durub? İlham Əliyevin əməli fəaliyyəti haqqında çox danışmaq olar. Mən sadəcə bir-iki istiqamətinə diqqətinizi çəkəcəm. Son 5 ildə Azərbaycanda 1400 yeni məktəb inşa edilib. 300 məktəb əsaslı təmirdən çıxıb. 2 il ərzində 1700 məktəb. Və mən üzümü prezidentliyə digər namizədlərə tuturam. Müxalifət qüvvələrinə tutub deyirəm. Sizin bu uğurun qarşısına çıxara biləcəyiniz hər hansı bir sözünüz, hər hansı bir işiniz, əməliniz var mı? Dostlar, çox gözəl sualdır, düzdürmü? Niyə biz bu gündəyik? Niyə millət olaraq bu vəziyyətə düşmüşük? Bax budur. İctimai rəy, xalq. Seçə bilmir kim kimdir. Bu milləti ictimai rəyə aldatmaq, azdırmaq çox asan bir şeydir. Çünki millətimiz hələ siyasiləşməyibdir. Mənim backgroundum yaxşıdır, nə bilim, gözəldir deyən bir bu qadın, o bu əsl budur. Bunun mövqeyi budur bu adam. Bu adamı yerləşdirdilər müxalifətə, deyənmadan öz işlərini aparırlar. Güya bunu həbs edirlər, nə bilim, uşağını alırlar. Sadə reklamdır. Sənə məhz belə müxalifət lazımdır hakimiyyətə. Və onu da sənə müxalifə kimi sırayırlar. Məsələ bundadır. Tərtər niyə baş verir? Tərtər ki, mühasələ niyə təkilələr bu ölkədə? Çünki bu ölkənin real müxalifəti yoxdur, həqiqi müxalifəti yoxdur. Hakimiyyət intihasız fəaliyyətdədir. Nəzarət yoxdur, heç kəs onu nəzarət eləmir. Bütün bu müxalifət adı altında fəaliyyət göstərilən ki, var Azərbaycanda, bunun 99% idarə olunan, məydən sərsivədə fəaliyyət göstərən adamlar da ona görə. Hakimiyyət tam nəzarətsiz fəaliyyət göstərir. Və bu qadın dünənləri İlham Əliyevin seçki kampaniyasında, onun komandasında, cəmboy yaşaya-yaşaya, onu beləncə tərbiyyə-tərbiyyə, gəlib bu gündə müxalifətdə sənə liderlərdən biri kimi sırınırsa və sən də ona əvvəlda sənə lom dazdı. İncimiyim mənlə. Bu bir reallıq budur. Reallıq budur. Sözsüz ki, yoxdur. Və Bəxtiyar bəyə mənə qarşı bu mesajı verməklə deyirlər ki, bax... Ki verin, indi Bəxtiyar Hacıyevin pis yaxşı cəmiyyətdə bir hörməti var. Cavandı, xaricdən əmin sabah doğub deyirlər. Baxmayaraq ki, bu tutumluğun iş var. Bundan eşitəndə ətim ürpəşdi mənimcə bu. Bu adamla nə yeyirlər, bu nə günə düşürlər? Pişik balasının üstündə deməli, nə bilin deyir, bir o kızın bir pişiyi olur, birinin pişiyi olur, bu pişiklə tütləşiblər, bala veriblər, balanı bölə bilməyiblər, baxın ha. Bu da Bəxtiyar Hacıyevində insan da, onun elə bir hobbisi var, görünür. Amma hər halda Bəxtiyar Hacıyev deyil, ax Gültəkin. Bəxtiyar Hacıyev, heç olmasa insan hüquqları uğrunda real mübarizə aparan bir adamdır. Lazım gəlində həbs olunan bir adam, döyülən, söylən bir adamdır. Qız elə özün sonra sırayıb ona ki, yox, mən və Bəxtiyar, mən və Bəxtiyar, bu da bir metoddur. Background-unu gördünüz. Əgər biz Bəxtiyar bəyə cinayət işi açırıqsa, əgər biz Gültəkin Hacıbəyliyə qarşı cinayət işi açırıqsa, onda hamınıza qarşı aça bilərik. Bu ölkədə toxunulmaz insan yoxdur. Həsən vətənilə, bu qızlar da anlamır ki, bu rejim bu sözü Leyla Yunusu, Nigar Yağıflunu və rəhmətli Gözal Bayramlını vaxtı ilə həbs edəndə deyibdir bu cəmiyyətə. Onlardan qabağı isə, 1998-ci ildə Qurban Məmmədov qoşuna vəkil olaq həbs eləndə deyibdi. Ondan başqa onlarla jurnalisti tutan da deyibdi. Leyla Yunusu kişi polisin nəzarəti altında üzr itirmamızdan, tuvaletdə oturdan da deyibdi. Acaba bu Gültəkinə bu hökumət nəyə etdi ki, belə bu qadın özünü yırtıcırdır? Xeyr ola. Niyə? Məqsələ nədir? O Fikət Qozanın bir
məşhur sözü var. O nə qədər də indi şəxsə mənim xoşlamadığım sənətkar olsa da iki beyti heç yadından çıxmır. Dostlar, o vaxt bu esteri vaxtında Puşkinin, Lermontovun, böyük Rus şairlərinin yubileylər keçirərdilər Azərbaycanda. Onların doğum illəri nələrsə, məsələn Puşkin günləri deyil, bir tədbirlər keçirirdilər. Rus mədəniyyətini Azərbaycanda və Orta Asiyada, yəni müstəmləkələrdə təbliğləmək üçün. Orada belə bir tədbir forması var idi. Güya indi bugün Puşkinin yubileyidi. Şairlərə söz verilir, hər çıxır o şeirin deyir. Onda Fikrət Qoca belə bir şey yazmışdı ki, yubiley oldu şairlər, daraşdılar Puşkinə. Özləri üçün günahladılar, Puşkini qoydular biz günə. Yazıda qaldı. Yubiley oldu şairlər, daraşdılar Puşkinə. Bəxtiyar Hacıyev həbs olundu, daraşdılar Puşkinə. Özləri üçün günahladılar Gültəkin kimi. Bəxtiyara qoydular biz günə. Eyni şey bu günlərə əsən vətənlər. Ukrayna'da həbs olunan Misir qasımlı ilə bağlı baş verir. Gədə-gödə, günənlər Abid Qafurun üzrünə durub şərliyib həbs elətdirənlər, Elvin Mahmudzadə, Cehin Ağayev və onlarla bir yer olan Gədə-gödə küçü uşaqları, güya Misir qasımlı üçün kino gedirlər, özləri üçün gün ağlayıb o Misir pis günə qoydular. O barədə də birazdan danışacağım. Həbs oluna bilməyən insan yoxdur, bu ölkədə cəzalandırıla bilməyən biz hər şey edə bilərik. Bu mesajı cəmiyyətə verib, sadəcə cəmiyyəti qorxutmaq istəyirlər. Keçmişimizlə təmiz... Hə, dostlar, ən maraqlı şey burada baş verir. Siz yəqin ki, Azər Qasımını tanıyırsınız. Heç olmasa o, orada oturan adamların arasında bir nəfər adam tapılıbdır ki, Azər Qasımlı. Bu qadın öz background-un tərifləyəndə bir dənə çox xahiş edirəm, Azər Qasımlının qaşlarına fikir verin. Mütləq. Bu çox maraqlı bir yerdir. Bu bir daxtana bərabər qaş işarəsidir. Buradan da Azər bəyi Azər Qasımlını təbrik edirəm. Bu gözəl reaksiyasına görə. İnsanlarıq, background-umuzdan təmiz insanlarıq. Mövqeyimiz ortadadır. Keçmişimizlə təmiz insanlarıq. Background-umuzla təmiz insanlarıq. Mövqeyimiz ortadadır. Ay, ay, ay. Xalqımız həqiqətən də müdrikdir. Belə riyakarlara niyə inansın ki, biri əvvəl Zeynalını şərləyib həbs etdirən, bir neçəsi də rejimin gizli xidmətçiləridir. Dostlar, əvvəl Zeynalını həbs etdirən Elçin Sadıqov gəlib Bəxtiyar, deməli, Hacıyevin müdafiə komitəsində başda oturanlardan biridir. İndi xalq bunu görür. Xalqımız çox müdrikdir. Vallahi çox ayıqdır xalq. Xalq belə baxır. Deyirə bu durənlər, əvvəl Zeynala kimi adam tutur bu adam. Gəlib hüquq müdafiəsi kimi danışır. Mən niyə maləm buna? Bunların da başını kim çəkir, hər kərimli? Budur vəziyyətimiz, budur dostlar.